1918-ci il mayın 28-də Məmməd Əmin Rəsulzadənin başçılığı altında Azərbaycan Xalq Cümhuriyyəti müsəlman şərqində ilk dünyəvi demokratik dövlət yaradıldı. Bu respublika Azərbaycanlıların tarixi yaddaşında Azərbaycan dövlətçiliyinin ilk təcrübəsi kimi iz qoymuşdur. Məmməd Əmin Rəsulzadə tərəfindən əsası qoyulan Azərbaycan Xalq Cümhuriyyəti, Türk və İslam dünyasında ilk parlamentli respublika və ilk demokratik hüquqi və dünyəvi dövlət nümunəsi idi. Azərbaycan müvəqqəti hökumətinin ilk başçısı isə Kotalı Xanboyski idi. 10 gün Milli Şura Tiflisdə işlədikdən sonra Gəncəyə köçürülüb. Yalnız 1918-ci ilin sentyabrında Türkiyə ordusunun rəhbərliyi ilə Bakı daşına Rus qüvvələrdən təmizləndikdən sonra Milli Hökumət Gəncədən Bakıya köçürüldü. Müstəqil Azərbaycan Cümhuriyyəti qısa müddətdə böyük nailiyyətlər və qalibiyyətlər əldə etmişdir. İlk dəfə qadınlara seçim hüququ tanıyan və qadın-kişi bərabərliyini təmin edən cümhuriyyət, o cümlədən milli ordu, milli pul, demokratlaşma, milli bank, azad seçkilər, beynəlxalq əlaqələr və beynəlxalq ictimaiyyət tərəfindən Azərbaycan istiqlalının rəsmiyyətə tanınması, Azərbaycanın bütövlüyünü təmin etmək, iqtisadi islahat və s. müstəqil Azərbaycan Cümhuriyyəti təmin etmişdir. 1918-ci il 9 noyabr tarixində Məmməd Əmin Rəsulzadənin təklifi əsasında Azərbaycan Demokratik Respublikasının üç rəngli bayrağı qəbul edilmişdir. O, zamana qədər Azərbaycan Demokratik Respublikasının bayrağı qırmızı rəngli idi. Azərbaycan Demokratik Respublikası gərgin və mürəkkəb ictimai siyasi şəraitdə cəmi 23 ay fəaliyyət göstərə bildi. Təəssüflər olsun ki, müstəqil Azərbaycan Cümhuriyyəti 2 yaşına dolmadan bolşeviklərin hücumuna məruz qalıb müvəqqəti olaraq devrildi. Sovetlər Birliyi Azərbaycanı məcburi sürətdə öz tərkibinə daxil etdi. Bolşeviklər tərəfindən devrilməsinə baxmayaraq, istiqlal ideyası yenilmədi və 1991-ci ildə Sovet imperiyasının dağılması ilə Azərbaycan yenidən öz müstəqilliyini elan etdi. Milli Azərbaycan Qurtuluş Hərəkatına və təkcə Türk deyil, bütün İslam aləmində ilk Respublika bütün idarəsi olan Azərbaycan Demokratik Respublikasının təməl ünsürünü quran, sonralar ömür yolu həyatı zəngin və keşməkeşli hadisələrlə dolu bir dastana çevrilən və xalqımızın ölümsüz lideri Məmməd Əmin Rəsulzadənin 28 may istiqlal günü münasibətilə müasir gəncliyə hələ o vaxt yazılmış gözəl bir vəsiyyəti var. Ey gələcək nəsil! Ey gənclik, ey əsrimizin səyavuşunun böyümüş oğlu, sənin öhdəndə böyük bir vəzifə var. Səndən əvvəlki nəsil yoxdan bir bayraq, müqəddəs bir ideal rəmzi yaratdı. Onu min müşkilatla yüksəldərək dedi ki, bir kərə yüksələn bayraq bir daha enməz. Bunu deyərək o bugünkü iqtizani mənzərəni hesaba qatmamış deyildi. Bu onun tərəfindən təsəvvür olunmuşdu. O sənin o zaman bu bayrağı gənc illərinə alıb məsumanə bir küçə-küçə dolaşaraq irəli, irəli, Azərbaycan əskəri deyə əskərcə addım atmalarını görmüşdü və bu sözü cəsarətlə söyləmişdi. Ya qazi, ya şəhid olacaqsan. Çağdaş Azərbaycan gəncliyinin budur yolu. 28 may istiqlal günü həmişə gəncliyi bu yola çağıracaqdır. Bu yol gəncliyə azadlıq sevən babalardan qalmış əziz bir yadigardır. Bu nəğməni mən deyirəm, dünya, eşit harayımı. Onu tanrım düz bölməyib sevincimi, qəm payımı. Talan edib uzun illər sərvətini yadlar dartdı. Bu nəsirdir, bu sərvətim özümə düşmən yarattı. Bugünümün xətaisi, körolusu gir meydana. Qılın zal, ver ibrət dərsi düşmənlərə, şər şeytana. Odlar yurdum müstəqildir, yayıram səs sorağımı. İndirənməz kimsə daha üç rəngli yurt bayrağımı. Odalovdan doğulmuşam, odlu vulkan nəfəsiyəm. Zavad xanam, Səttar xanam, Dədə Qorqud nəvəsiyəm. Ölə bilirəm, düşmənlərim tapdağımda qala bilməz. Azərbaycan bir bahardır, açan bahar sola bilməz. Vətən ana, mən evladam, vücudumdan ayrılmacam. Kainat tək əbədidir, yaşayacaq Azərbaycan. Azadlığın tali üçün daşıyacaq Azərbaycan. Yaşayacaq Azərbaycan, yaşayacaq Azərbaycan.